Uzun illərdir ki, odun ocaqdan istifadə edən Saatlının Məzrəli və Azada kəndində qazlaşma işləri aparılır. Fasiləsiz mavi yanacağın verilməsi üçün ərazidə müxtəlif diametrli parlayıcı və daşıyıcı xətlər çəkilir. 200-dən çox abonent olan Məzrəli kəndində artıq işlər yekunlaşıb, hazırda Azada kəndində işlər davam etdirilir. Yaxın günlərdə isə işlərin başa çatdırılacağı planlaşdırılıb. Hər iki kənddə qaz çəkilişi üçün polietilen və dəmir borulardan istifadə edilib. Məzrəlidə 108 mm boru vasitəsilə uzunluğu 1071 metr olan xətt çəkilib. Həmçinin məhlə daxili müxtəlif ölçülü borular çəkilərək işlər başa çatdırılıb. Abonentlər fərdi olaraq sayğacla təmin olunub. Azadə kənddə isə polietilen boru vasitəsilə 8200 metr daşıyıcı xətt çəkilib, digər boruların çox hissəsi artıq çəkilib və hazırda işlər davam etməkdədir. Rayon mərkəzindən kilometrlərlə uzaqda yerləşən bu yaşayış məntəqəsinin sakinləri bildirir ki, qaz çəkilişi bir çox işləri yüngülləşdirəcək. Balon qazdan istifadə aradan götürüləcək, həmçinin ağacların kəsilməsinin qarşısı alınacaq. Hər il bu fəsildə sakinlər qış üçün odun tədarükünə görə xeyli yaşıllıqları məhv etmək məcburiyyətində qalırdı. Bundan sonra istilik üçün müxtəlif üsullardan istifadə edən sakinlər çox çətinliklərlə qarşılaşdıqlarını söyləyirlər, lakin hazırda sakinlər qış mövsümündə mavi yanacaqdan istifadə etmək üçün hazırlaşırlar. Hal-hazırda işlər davam etdirilir. Demək, kəndin 70-80% işi yekunlaşmışdır. Mən bildirmək istəyirəm ki, Çatırov Məzrəli kənd inzibati əraziləri iki kənddən ibarətdir. Hal-hazırda Məzrəli kəndi tam qazlaşdırılmış və bu kənddə 223 evə sayğac quraşdırılmışdır. İndi tezliklə inşallah ki, qazın kəndim üçün buraxılmağını gözləyirik və inşallah ki, bu yaxınlarda o iş tamamlanar. Hal-hazırda kəndimizdə qaz çəkilişi gedir ilk dəfədir. Kəndin əhalisi hamısı sevinir bu hala. Kənd ağsaqqalları adından, kənd ziyalıları adından, eləcə də bütün gənclər adından ölkə prezidentinə öz təşəkkürümüzü bildiririk. Sağ olsun, sağ olsun bizim bu ucqar kəndi də nəzərə alıb, bizi bu işlə təmin edir. Qazın çəkilişi bizim kənddə birinci dəfədir ki, qaz çəkilişi başa çatmışdı. Uzun müddət idi ki, o qazdan biz əziyyət çəkirdik, odun ocaqdan meşələri məhv olunurdu. İndi çox sağ olsunlar ki, qaz xətti çəkilib, bizim bütün kənd şəraitimiz yaxşılaşacaq və meşələrimiz həmən vəziyyətə öz yerini tutacaqdır. Hal-hazırda deməli qazlaşdırma tam şəkildə deməli həyata keçirilmişdir. Bu qazlaşdırmanın həyata keçirilməsində cənab prezidentimizə öz minnətdarlığımızı bildiririk. Qeyd edək ki, hər iki kənd ilk dəfə olaraq təbii qazla təmin olunacaq. Məzrəlidə 223, Azada kənddə isə 410 abonent mavi yanacaqdan istifadə edə biləcək. Səs TV Saatlı.